Balakən rayonunun mərkəzindən 8 km aralı bir məsafədə fındıq bağı satışa çıxarılır. Gördüyünüz Mazım çayıdır, yəni iri çay. Fındıq bağının tam qarşısından keçir. Gördüyünüz fındıq bağının 2 hektarda yerləşir. Kupçası əldədir, birbaşa çıxarışdır. İri bar verən fındıq tomalarıdır. 2 hektardan əlavə sol tərəfdə gördüyünüz kimi kolkosdur, yəni bu hissədə fındıq bağına düşür. Təxminən biz 50 sota yaxın torpaq var. Yəni təmizlik işləri aparıb istifadə edə bilərsiniz 2 hektardan əlavə. Fındıq bağının içərisində 3 ədəd iri gördüyünüz qoz ağaclarından var. Hər il 2 meşok qoz götürürlər. İçərisində belə bir palatka da qurulmuşdur. Fındıq tarafının arka tarafından yine gördüğünüz qara su çayı keçir. Su bulanma, yani kaynama sulardır. Ona göre payızda, kışta, yayda bu su yani kəhriyan bulanmış. Gördüğünüz kimi duru halde gelir. Ön hissadan mazın çay keçir. Bu gördüğümüz sadan qara su keçir. Yani su qıtlığı yoxdur. Gördüyümüz kızıl ağaçlardır. Bu da satılan fındıq bağının içerisine düşür. Qeyd etdiyim gibi kupçalıdır. Birbaşa notarial qaydada alqı satqı edərək bağı elde edə bilərsiniz. Qiyməti 60 manata təklif olunur. Bu ofisimiz Heydər Aliyev prospektində yerləşir. İki mərtəbəli binanın birinci mərtəbəsidir. Heydər Aliyev prospekti 61 nömrəli binadır. ...17 ildir bu işlə fəaliyyət göstərirəm rəsmi qaydada. Kirayə müqavilələri, beh müqavilələri, yəni peçatlı ştamplı, peçatımız, ştamplımız, nəzarət kitabçamız. Hər bir sənət rəsmiləşdirilir. Əmlakınızın satışında gecikmələr varsa, bu ofisə müraciət edə bilərsiniz, gördüyünüz ofisə. Hər bir gördüyüm işin cavabdehliyinə özüm cavabdehəm. Satışa qoyulan hər hansı bir əmlak bazar qiymətlərinə uyğun gələrsə, tez bir zamanda əmlakımızı bizim vasitəmizlə sata bilərsiniz.